Rəhman, rəhim Allah'ın ismiyle başlayırıq. O Allah ki, özünə rəhimli olmağı yazmışdır. O Allah ki, insanı öz rəhminin içində bir rəhimli məkanından digər rəhimli məkanına səfər etdirir. Və rəhmi və elmi ilə ehtiva etdiyi bu mərhəmətli və gözəl dünyada Subhana Taala bizi oxumağımız üçün hər cür nimətlərlə zənginləşdirmişdir. Bizə oxu deyə əmr edən bir yaradıcının ismi ilə başlayırıq. Oxuya bilmək üçün əlbəttə suallara ehtiyacımız olacaq. İlk özünüzü xatırladığınız ana bir anlıq olsa geri dönməyi bacara bilsək, bir anlıq. Ətrafa baxan baxışlarımız yalnız sual dolu baxışlar olacaq. Bu nədir? Bu kimdir? Necə? Nəcür? Hər şeyi öyrənmək, bilmə ehtiyacı var insanın. Və yemək, qorunma ehtiyacından bəlkə də daha öndə ən önəmli ehtiyacı öyrənmək ehtiyacıdır. Öyrənə bilmək üçün insanın suallara ehtiyacı var. Və ilk sualı eşitdik. Mələklər Allaha ilk sualı verdi. Bizim eşitdiyimiz ilk sual bu idi. Yer üzündə fitnə fəsad törədəcək birini yaratmağa nə hacət? Və ya sən yer üzündə fitnə fəsad törədəcək birini mi yaradacaqsan? Yaradıcı suala cavab verdi. Özünü tanıdaraq, mələklərin kim olduğunu onların özünə tanıdaraq və Adəmi tanıdaraq. Mən sizin bilmədiklərinizi bilirəm. Sizin bilmədiklərinizi. Və əziz mələklər, sizin bilmədiklərinizi bilən, əşyanın ismini bilən bir Adəm yaradıldı. Adəm bu dünyaya gəldiyi anı, suallar dünyasına gəldi sanki. Ana rəhmindən ayrılan kimi, anasına belə ilk sual dolu baxışlarla baxırdı. Sevgini suallarla öyrəndi. Öyrənməyi belə suallarla başladıq. O zaman ki, suallarımız vardı, biz inkişafdaydıq, tanımaqda, bilməkdəydik. O zaman ki, suallarımız bitir, öyrənməkdən uzaqlaşıb, ziyadan qaranlıq dünyaya gedirik. Və cəsarət bilirsiniz nədir? Cəsarət insanın öz içində, öz iç dialoqunda olan suallara səmimi və doğru cavab verə bilməkdir. Zehnimizdən, idrakimizdən doğan suallar sonra qəlbimizdə doğulacaq və onlara gözəl cavab verə bilməkdir. Başımıza gələn hadisələr niyə mənim başıma gəldi deyə yox, yaradıcının öyrətdiyi metodla sual verilməlidir özümüzə. Bu hadisədən hansı dərsi çıxardım? Yaradıcı qaranlıqdan aydınlığa çıxaran kitabında bizə belə öyrədir. Bunlar sizə ibrət götürmək üçündür. Amma ibrət götürən varmı? Həyat hadisələrindən oxumaq üçün yaradıcının bizə təqdim etdiyi hər neyməti oxuya bilmək üçün ona sualla yanaşmalıyıq. Bir şübhə, bir vergül işarəsi olmalıdır zehnimizdə və qəlbimizdə. Bəlkə mən doğru deyiləm. Və yaradıcı bizə göndərdiyi, bizim üçün hasil etdiyi hər hadisədə bizim hasil olmağımız, bizim təkamülə getməyimiz üçün doğru baxışla baxmağımız istəyir və doğru baxış doğru sualla doğulur. Niyə mənim başıma gəldi? Niyə ancaq pislər ətrafıma yığılır? Bu nə hadisədir mənə gəldi? Mən buradan nə etməliyəm? Yox. Buradan çıxarmalı olduğum ibrət, çıxarmalı olduğum dərs nədir? Həyatımda təkrar-təkrar baş verən hadisələr imtihandan kəsilməyim və yenidən fərqli baxışla baxa bilməyim üçün deyilmi? Zehnimizdə doğulan suallara qəlbimizdə səmimi və cəsarətli cavablar lazımdır. Həsədə, kinə,
nifrətə, qəzəbə. İblis iki şey, iki suallarla bizə, o da bizə suallarla yaxınlaşır. Onun vəsvəsələri də bizə suallarladır. İblis də suallarla məhv etdi. Amma bir əminliyi vardı. Mən daha doğru yoldayam. Onun içində bir doğru sual doğmadı. Mələklərin doğru sualı, fitnə fəsad törədəcək birini yaratmağa nə hacət əvəzinə iblissiz bir sual bu idi. Mən daha üstün olduğum halda o məndən daha aşağı deyilmi? Amma burada mənə nə hikmət var? Burada mən yaradıcıya daha gözəl necə xidmət edə bilərəm? Zariyyət 56. Mən cinləri və insanları mənə ibadət üçün yaratdım deyə ayəyə belə bir sual verək. İbadət nədir? Mənim bildiyim ibadət, həqiqətən ibadət ancaq bu çərçivələrdən mi ibarətdir? Gün ərzində etdiyim səcdələr, bəs suallardakı səcdələr, bəs əgər içimdə suallarım yanlışdırsa, alimlərin gözəl bir yanaşması var. Yanlış suala heç zaman doğru cavabı yoxdur. Bir daha sual vermək üçün bir daha hadisələr gələcək. Fərqli suallar vermək. Həyatınızda həyata fərqli pəncələrdən baxmaq üçün fərqli suallar verəcəksiniz. Və mələklərin verdiyi suala yaradıcının cavabı oldu. Mən sizin bilmədiklərinizi bilirəm və əşyanın ismini bilən birini yaratdı. İçimizdə, qəlbimizdə sualların cavabını bilən biri var. Onu kəşf edin. İçinizdə səmimi, dürüst, ədalətli, ümidli, iradəli bir ruhunuz var. Doğru şəkildə suallarınızla öz qəlbinizə yönəlin. Cavablar səmimiyyətdədir. Hər kəsə həyat suallarına doğru cavab verməyi dua edirik. Doğru suallar verməyi və doğru cavablar tapmaq ümidi ilə Allahın salamı, rəhmi, bərəkəti üzərimiz olsun. Video çəkir. Nə? Sadə şəkil kimi deyəndir.